Mübariz Qurbanoğlu, Məsumova, Azad Rüsteyir. Mübariz Vəfa Səfərova, Mübariz Məsumova, olunan haqsızlığa yox deyirəm. Mübariz Məsumova qarşı olunan suçlamalara, ədalətsizliyə yox deyirəm. Biz mübarizik. Mübariz Hafiz Əliyev, Mübariz Məsumova edilən haqsızlığa yox deyirəm və ədalət yerini bulmayana qədər susmayacağım. Biz mübarizik. Cumhuriyyəti biz qurduq. Ona görə də Azərbaycanlı olduğumla həmişə fəxr etmişəm. Biz mübarizik. Mübariz Məsumova dəstəyi, Türkiyənin ədalətinə sonsuz güvənirik. Biz mübarizik. Dünyanın harasında olmağından asla olmayaraq, darda olan hər kəs bilsin ki, onun Türkiyədə Mübariz adlı qardaşı var. Biz mübariz. Mübariz bəyə dəstəyəm, ədalətin sağlanacağına inanıram. Biz mübarizik. Mən hər zaman qalib gələcəyinə inanıram. Biz mübarizik və mübarizləyik. Mən mübariz Nicat Abdullayev. Mübariz müəllim olan haqsızlığa yox deyirik. Mübariz olaq. Türkiyədə yaşayan, ürəyində Azərbaycan bayrağını gəzirənlərdən biriyəm. Biz mübarizik. Vatan ne Türkiye'de, Türklere ne Türkistan, vatan büyük ve mühabbet bir ülkede Türklere duran. Benim Türk devletinin adaletine güvenim sonsuzdur. Biz mübarizik. Mübariz Rəsul Seydəliyev, mübariz müəllimi olunan ədalətsizliyə yox deyirik. Biz mübarizik. Gözümü qırpmadan öz canımı və iki oğlumun canını vətənin bütövlüyü uğrunda qurban verməyə hazıram. Biz mübarizik. Mən mübariz Quran Qarayev. Biz mübariz Məsumova dəstəyik. Biz mübariz. Dünyada düşünmədən hər şeyimi qurban verəcəyim yeganə məhfum vətənim və dövlətimdir. Biz mübariz. Və əlbət hər şey bir gün bitəcək. O zaman xatırlayacağımız şeylər düşmənlərimizin sözləri deyil, dostlarımızın səssizliyi olacaqdır. Biz mübarizik. Biz mübariz Məsumova dəstəyik. Erməninin yaxşı pisi yoxdur. Bunu demişəm, deyirəm, deyəcəm. Biz mübarizik. Burada haqsız yerə bir Azərbaycanlının həbs olunmasına əsla izin vermərəm. Biz